Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanaçı Namiq Qaraçuxurlu xeyli çəki atması ilə diqqət çəkib. Axşam az xəbər verir ki, yeni fotosunu Instagramda paylaşan ifaçı çəki atmasının səbəbini açıqlayıb. O bildirib ki, xəstəlikdən arıqlayıb. Xəstələnmişəm, arıqlamışam, sağalmışam. Keçmiş olsun, 5 də artıq, bu günə şükür sözlərini deyib.